Natiq bəy, elə bu dəqiqələrdə bir yeni bir xəbər var. İstəyərdim ki, bu xəbər ətrafından başlayaq. Qeyd olunur ki, Rusiya Ukraynaya qarşı Azərbaycanın hərbi taktikasından istifadə edə bilər. Bu barədə Polşanın nəşri yazır. Defense 24 az öncə Rasim də o xəbəri diqqətə çatdırmışdı. Bu nə dərəcədə real görünür? Aslında potensial olarak kabul olunacak bir meseledir. Niye? Ona göre ki, bilirsiniz ki, hərb tarihinde ilk defa olarak 44 günlük Qarabağ Vətən Savaşında Azerbaycan hiç kimin anlamadığı böyle bir hərbi əməliyyatdan istifadə etdi ki, yani düşmən tərəfin havadan müdafiye sistemlerini aşkar etmək için pilotsuz An-2 təyyarələrindən istifadə olundu və Qarabağ bölgəsində yaşayan bizim vətəndaşlarımız da yəqin ki, xatirindədir ki, gün ərzində, 24 saat ərzində An-2, müxtəlif sayda An-2 təyyarələri Qarabağın müxtəlif bölgələrində uçuşlar həyata keçirirdilər və bu anlaşılan deyil. Burada əsas məsələ ondan ibarət idi ki, düşmənin havadan müdafiə sistemleri həmin bu An-2 təyyarəsinə aldanaraq, yəni uçuş obyektini bilavasitə aşkarlayaraq, özlərini biruzə verirdilər ki, bundan sonra bizim digər, yəni Bayraktar 2 pilotsuz uçaqlar vasitəsilə ən müasir Ermənistanın Rusiya tərəfindən, daha doğrusu Ermənistana verilmiş havadan müdafiə sistemlerini biz çox rahatlıqla zərərsizləşdirə bildik. Və bugün əlbəttə ki, əgər Ukraynaya qarşı bu cür hərbi əməliyyatlar olacaqsa, Rusiyada Ukraynanın havadan müdafiə sistemlerini zərərsizləşdirmək üçün bu cür, yəni Azərbaycanın tətbiq etdiyi bu taktikadan istifadə edə bilər. Eyni zamanda Ukraynada eyni şeyi Rusiyaya qarşı tətbiq edə bilər, ancaq hər bir halda bu uğur Azərbaycana aiddir. Çünki ilk dəfə Azərbaycan dünya hərb tarixində ilk dəfə bu üsulu tətbiq edib. Ukraynada elə yer gəlmişən doğru qeyd elədiniz ki, Azərbaycanın hərbi bu 44 il müharibədə qazandığı qələbə və hərbi taktikanı araşdırır. Natiq bəy, bir məsələni soruşmaq istəyərdik. Fransa, Polşa və eyni zamanda Almanya Rusiyaya Avropada təhlükəsizliklə bağlı bir araya gəlmək və dialog təklif ediblər. Bu onu deməyə əsas verirəm, artıq yenə də Avropada NATO-nun tərkibinə daxil olan ölkələrdə yenə bir ayrı seçkilik və Rusiyadan çəkinmə. Siyasi çəkişmələrdə Rusiyanın qazancı hesab eləmək olar mı bu təklifi? Aslında Rusiyanın bu hərbi böhranı hələ də davam etdirməsinin səbəblərinin arxasında dayanan niyyətlərdən biri də budur. Çünki bu hərbi böhran davam etdikcə, fikir verirsinizsə, həm NATO çərçivəsində, həm də Avropa Birliyi ölkələri arasında fikir ayrılıqları ortaya çıxır. Təsadüfi deyil ki, Ukraynanın parlamentində fikir verirsinizsə, Ukraynanı bu məsələdə dəstəkləyən ölkələrin bayraqları düzülüb. Və çox maraqlıdır ki, bu bayraqların arasında Avropa Birliyinin aparıcı dövlətləri olan Almanya, Fransa kimi ölkələrin bayrağı yoxdur. İtaliya kimi ölkənin bayrağı yoxdur. Yəni bütün bu məsələ bilavasitə Avropa Birliyi çərçivəsində fikir ayrılıqlarını ortaya qoyur. Eyni zamanda bilirsiniz ki, bu yaxınlarda Macaristanın rəhbərliyi Rusiyaya səfər etdi. Yəni cənab Orban da bir mənalı açıq bildirdi ki, Rusiyaya qarşı çıxmaq niyyətində deyil və daha çox Rusiya ilə əməkdaşlıq platformasında fəaliyyət göstərməyə üstünlük verir. Ona görə də bu fikir ayrılığı Rusiya düşünür ki, hərbi böhran davam etdikcə bu daha da böyüyə bilər ki, bu da gələcək perspektivdə NATO-nun parçalanmasına gətirib çıxarıla bilər. Ancaq Amerika Birləşmiş Ştatlarının yürütdüyü siyasətə fikir verirsinizsə, Amerika Birləşmiş Ştatları dövriyyə müxtəlif yöndə informasiya və dezinformasiyalar buraxmaqla əslində əsas məqsədə xidmət edir ki, bu da ondan ibarətdir ki, NATO-nun Rusiya təhlükəsindən sığortalanması üçün NATO ölkələrini bir yumruq kimi birləşdirmək istəyir. Eyni şey Avropa Birliyi ölkələrinə də aiddir.
Yəni bugün sabah müharibə olacaq. Müharibə olduğu təqdirdə 2 gün ərzində güya Rusiya qoşunları Kiyev tamamilə işğal edəcək və Zelenski hakimiyyətini devirəcək kimi fikirləri dövriyyə buraxmaqla dolayısıyla Avropanın özündə bir qorxu xof yaratmaqla Avropanı bir yumruq kimi birləşdirmək istəyir. Yəni fikir verirsinizsə müxtəlif fikirlər, müxtəlif məqsədlər var. Rusiya hərbi böhran vasitəsilə bu prosesdə parçalanma yaratmaq istəyirsə, Amerika Birləşmiş Ştatları əksinə öz müttəfiqlərini bir yumruq kimi bir əldə birləşdirmək niyyəti güdür. Natiq bəy, Fransa prezidenti Emmanuel Macronla Ukrayna prezidenti Volodymyr Zelenski görüşən zaman Fransa prezidenti qeyd elədi ki, bugün ən ideal razılaşma Minsk razılaşmasıdır bu problemlərin aradan qalxması üçün. Bununla bağlı Vladimir Putin də öz fikirlərini səsləndirdi və Minsk razılaşmasının bəndlərinin dəyişə bilməyəcəyi ilə bağlı rəyləri var. Gəlin ilkin olaraq həmin fikri dinləyək, daha sonra sizin bu barədə münasibətinizi öyrənəcəyik. Я считаю, что другой альтернативы просто нет. Düşünürəm ki, Minsk razılaşmasının alternativi yoxdur. Kiyevdə gah razılaşmaya riayət ediləcək, gah da bu razılığın ölkəni məhv edəcəyi deyilir. Hazır ki, Ukrayna prezidenti də bu yaxınlarda dedi ki, Minsk razılaşmasında bir bənd mənim xoşuma gəlmir. Bəyənsən də, bəyənməsən də. Döz, gözəlim. Razılığı reallaşdırmaq lazımdır. Başqa cürə alınmayacaq. Надо исполнять. По-другому не получится. İlkin olaraq Vladimir Putin'in fikrini eşitdik. Az sonra biz Zelenskin də münasibətini eşitəcəyik. Amma istəyərdim buna münasibətinizi eşidək. Sizin də daha sonra digər tərəfin də fikrini öyrənəcəyik. Minsk 2 razılaşması 2015-ci il 12 fevralda qəbul olunub. Və ardınca bilirsiniz ki, 4 dövlət rəhbəri, yəni Ukrayna, Rusiya, Almanya, Fransa dövlətlərinin rəhbərləri səviyyəsində bir deklarasiya qəbul olunub. Və çox maraqlıdır ki, Vladimir Putin burada bu razılaşmanın icra olunması məcburiyyətindən danışır. Ancaq nədənsə yadından çıxarır ki, həmin Putinin özünün də altında imzası olan deklarasiyanın dərhal səhərisi gün Rusiya qoşunları Ukraynanın Debaltseva ən strateji şəhərlərindən birini işğal etdi. Yəni bu deklarasiya və bu razılaşmanı pozan ölkə birinci, məhz Rusiya oldu. Bunu kimsə yadından çıxartmayıb. İkinci bir məsələ, bu razılaşma əlbəttə ki, 4 normat formatı çərçivəsində razılaşdırılıb və qəbul olunub. Ancaq bu razılaşma Ukraynanın geosiyasi, bütövlükdə siyasi maraqlarına uyğundur mu? Düşünürəm ki, uyğun deyil. Və Prezident Zelenski zaman-zaman bu razılaşmanın qəbul edilməzliyi haqqında açıqlamalar da verir. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, bu razılaşmaya görə Ukrayna qanunvericiliyində dəyişikliklər olmalıdır. Və bundan sonra bu separat rejiminin hökmran olduğu ərazilərdə, yəni Donbas və Luganskıda seçkilər keçirilir, özünü idarə etmə statusu verilir və yalnız bundan sonra, yəni qoşunlar və müəyyən ağır silahlar geri çəkiləndən sonra son həddə sərhədlər bilavasitə Ukrayna sərhədçilərinin nəzarətinə, yəni Rusiya Ukrayna sərhəddinə Ukrayna sərhədçiləri nəzarət etməlidir. Ancaq məsələ bundan ibarətdir ki, Rusiya bununla yetiniləcəkmi? Çünki Rusiyanın hədəfi bu günləri Donbasda və yaxud Luganskıda Rusiya hakimiyyətinin bərqərar etməsindən ibarət deyil. Bu minimal plandır və Ukraynaya təzyiq mexanizmi olaraq düşünülür. Gələcək perspektivdə əsas niyyət nədən ibarətdir? Bunu Rusiya bir mənalı olaraq həm ABŞ-a, həm də NATO-ya bildirib. Yəni NATO-nun şərqə doğru genişlənməsinin qarşısını almaq istəyir. Bunun iki yolu var. Birinci, hərbi böhran yaratmaqla qarşı tərəfi geri çəkitmək və güzəşdə nail olmaq istəyir. Mümkün olmazsa, əlbəttə ki, müəyyən müharibə vasitəsilə yeni bir Rusiya rejiminin Ukraynada hakimiyyət dəyişikliyi ilə bərqərar etməsindən sonra bu məsələni kökündən həll etmək istəyir. Məsələnin həlli bu cür görülür, ancaq bir şeyə diqqətdən qaçırmayın. Mən düşünmürəm ki,
bu razılaşma elde olunandan sonra Rusiyanın istekleri bununla bitecek. Qətiyyən bitmeyecek. Düşünürəm ki, bu aslında Ukraynanın federallaşmasına aparan bir yoldur ki, bu da gelecek perspektivdə Ukraynanın parçalanmasına kadar götürə bilər. Niyə? Çünkü Rusiyada yaşayanlar təkcə Ruslar deyil. Digər etnik gruplar var ki, bu cür federativ muxtariyyətin Ruslara verilməsindən sonra digər etnik azlıqlar da müəyyən muxtariyyətlər tələb edə bilər ki, bu da Ukraynanın federallaşmasına və parçalanmasına aparan yoldur. Elə Zelenski Rusiya prezidenti Putin'e özünə məxsus bir ironiyalı bir cavab verib. Elə onun da çıxışını izləyək. Əlbəttə sonra müzakirəmizi aparacaq. Нравится, не нравится, терпимая красавица. Тут, конечно, bu aforizmin müəllifi başa düşsün deyə mən ona rus dilində cavab verəcəm. Sözsüz elə məqamlar var ki, onlarla bağlı Rusiya prezidenti ilə mübahisə etmək olmaz. Ukrayna həqiqətən də gözəl ölkədir. Mənim gözəlim deməklə Putin burada biraz həddi aşıb. Döz mənim gözəlim ifadəsinə gəlincə hesab edirəm ki, Ukrayna həqiqətən də dözümlüdür. Çünki bu müdriklik təkcə ölkəmizə yox, həm də bütünlükdə Avropaya və ruslara çox vacibdir. Digər tərəfdən eskalasiya səbrimizdən asılıdır. Biz öz ərazilərimizdə öz ölkəmizi qoruyuruq. Nümayiş etdirdiyimiz səbir və dözümsə təxribatlara yanaşmamızda əks olunur. Biz onlara cavab vermirik, adekvat şəkildə davranırıq. Çünki müdriklik dözümün özündədir. Bəli, Zelenskinin də cavabını eşitdik və Emmanuel Macronla mətbuata açıqlama verən zaman bu fikirləri səsləndirdi və Vladimir Putinə eyni ironiyanın hətta rus dilində cavabını bildirdi. Əslində Zelenskinin dediyi ədalətlidir, doğrudur və həqiqətə xidmət edir. Səbirli davranır, əlbəttə ki, səbrin solu səlamətdir. Biz bunu bilirik, ancaq bir də məsələnin digər bir tərəfi var. Ukrayna bugün müdafiə vəziyyətindədir və öz ölkəsini, öz insanlarını Rusiya təcavüzündən qorumaq istəyir. Bugün Ukraynanın işğal olunmuş əraziləri var, Kırım, Sevastopol kimi, Donbas, Lugansk kimi işğal olunmuş əraziləri var və Rusiya bununla yetinməyərək biraz da irəli getmək, hətta Kiyevə qədər getmək, hakimiyyəti dəyişmək istəyindədir. Nə səbəbə? Yəni bu ixtiyarı, bu hüququ Rusiyaya kim verib? Rusiyanın özünün qəbul etdiyi bir beynəlxalq hüquq var. Beynəlxalq hüququn ən elementar prinsiplərindən biri ərazi bütövlüyü və suverenlikdir. Rusiyaya kim bu haqqı verib ki, onun özü üçün seçmək istədiyi hər hansı bir bloka üzv olmaqla bağlı Rusiya Ukraynanı cəzalandırsın? Məgər hər bir dövlətin müttəfiq seçmək hüququ yoxdur? Yəni bu baxımdan bilirsiniz fikirlər haçalanır. Bəziləri Rusiyanın bu prosesdə ədalətli yanaşmasını deyir. Ona görə ki NATO Rusiyaya doğru genişlənir. Ancaq əgər Rusiya cəlb edici bir dövlətdirsə, başqa ölkələrdə Rusiyanın yaratdığı hərbi bloka üzv olsunlar. Niyə olmurlar? Əksinə fikir verirsinizsə Rusiyanın ətrafında mərkəzdən qaçma meyilləri daha çox güclüdür. Qazaxıstanda baş verən son hadisələri unutmamışıq. Və digər dövlətlər də. Yəni bunun üçün mütləq mənada Rusiya cəzb edici olmalıdır. Bugün NATO bizim xoşumuza gəlsə də, gəlməsə də, heç kimi məcbur etmir ki, gəlib NATO-ya üzv olsunlar. Bugün Gürcüstan niyə NATO-ya üzv olmaq istəyir? Ona görə ki, Gürcüstanın 20% Rusiya tərəfindən işğal olunub. Eyni şey Dnestriyanidə mövcuddur. Eyni şey Azərbaycanın 20% işğal olunmuş Qarabağ ərazilərində mövcuddur. İndi eyni şey Ukraynada mövcuddur. Bilirsiniz, bu cür hadisələrlə, bu cür təcavüz siyasəti ilə Rusiya əgər düşünürsə ki, həqiqətən beynəlxalq birlikdə özünə müəyyən mənada bir sülhvər imic qazanacaq və dünyanın yenidən bölüşdürülməsində özünə böyük pay qazanacaq, düşünürəm ki, çox böyük yanlışdır bu, çox böyük səhvdir. Natıq bəh, bəs niyə onda Scholz-Biden görüşündən belə aydın olurkən Berlin və Washington Rusiya məsələsində bir araya gələ bilməlidə fikir ayrılığı var. Son günlə Macronda çıxışlarını, görüşlərində də bu görünür. Həm də Rusiya qarşı sərt bəyanatlarla çıxış eləyən Polşada artıq geri çəkilməsi görünür. Niyə onda dünya, daha doğrusu əsas aparıcı ölkələr bu mövzuda biraz çəkinirlər. Yəni, qorxaqlıqları da nümayiş olunur. Və Rusiyan bugün siyasi çəkişmələrdə bir qalib kimi görünür.
Mən deməzdim ki, Rusiya qalib kimi görsənir. Əgər qalib kimi görsənsəydi və müəyyən geosiyasi qazançları olmuş olsaydı, Putinin reaksiyası Kremldə bu cür olmazdı. Rusiyanın hələlik heç bir geosiyasi qazançlarını mən görmürəm. O ki, qaldı konkret Almaniyanın baş kansleri Scholz'un və Macron'un Rusiya səfəri. Bu, eyni anda baş verən hadisədir. Və çox maraqlıdır ki, bu iki dövlət Avropa Birliyinin aparıcı dövlətləridir. Və bilavasitə Normand formantının əsas üzvlərindən biridir. Və ən nəhayət, Rusiya ilə əməkdaşlıqda ən çox maraqlı olan dövlətlərdir. Və bu ölkələr, məhz bu ölkələr indiki vəziyyətdə Rusiya təcavüzündən qorunmaq üçün Ukraynaya silah satışını qadağan ediblər. Hətta Almaniya təkcə özünün silah satışını deyil, özünün silah satdığı Baltikyanı ölkələrə belə Ukraynaya həmin silahları satışını qadağan edib. Yəni bu məsələnin içərisində bir də başqa nüanslar var. Söhbət nədən gedir? Bu iki dövlət başçısı niyə Rusiya və eyni anda Amerikaya getmişdilər? Burada əsas məqsəd Amerika ilə Rusiya arasında sərt ritorikanı biraz yumşaltmaq və daha çox diplomatik danışıqlara yönəlməyi istiqamətləndirməkdən ibarətdir. Buna nail oldular mı, olmadılar mı? Bu tamamilə başqa bir mövzudur. Ancaq məsələnin içərisində bir də digər Avropanın özünün maraqları var. Bugün nədən çəkilir Avropa ölkələri, xüsusilə də Almaniya və Fransa? Bilirsiniz ki, müharibə olduğu təqdirdə 5 milyon Ukraynalının Ukraynanı tərk edərək qaçqın vəziyyətinə düşməsi problemi bugün düşünülür. Və belə olduğu təqdirdə təsəvvür edin ki, yaxın şərq Afrika ölkələrindən bu axının fonunda bir də 5 milyon insan Ukraynadan Avropaya axın edəcək. Bu, əlbəttə ki, humanitar bir faciə yaradacaq. Məsələn, xatirinizdədirsə, Ukrayna sərhədlərində hərbi böhran yaradılarkən, paralel olaraq Rusiya, bir də Belarus, Polşa sərhəddində süni olaraq bir qaçqın miqratlar problemi yaratmışdı və bugünün özünə qədər bu problemlər davam etməkdədir. Bunu niyə yaratmışdı? Avropanı aitmaq üçün ki, bilin ki, bu cür təhlükələr, potensial təhlükələr sizi gözləyir. Və ona görə də Rusiya bilavasitə məhz bu cür təziklərlə təsir etmək istəyir. Və ikinci bir nüans enerji məsələsidir. Bilirsiniz ki, bu qış aylarıdır və Avropanın qaz ehtiyatları getdikcə azalıb və belə olduğu təqdirdə qaz borularını Rusiya qapatdığı təqdirdə Avropada böyük bir, çox çətin bir vəziyyət yaranacaq. Doğrudur, Amerika Birləşmiş Ştatları müəyyən yaşıl layihələr ortalığa atıb, ancaq bu qış aylarında bu Avropa üçün yetərli deyil. Eyni zamanda Amerika Birləşmiş Ştatları Azərbaycan daxil Qətər, Əlcəzair, İsrail kimi dövlətlərlə də danışıqlar aparır. Ancaq bu məsələ zaman aparan məsələdir. Yəni Avropa bir də bu enerji məsələsindən narahat olduğu üçün Rusiya ilə daha çox əməkdaşlığa üstünlük verməkdədir və bu da əlbəttə ki, fikir ayrılığına gətirir.